Artıq yeni ilə sayılı günlər qalıb. Hər kəs bu bayramı səbirsizliklə gözləyir. Bayramın bir gözəliyi də bəzənilən şam ağaclarıdır. Demək olar ki, Sumqayıt şəhərində artıq bayram hazırlıqlarına başlanılıb. Ötən ildən başlanan hazırlıq işləri ilə bağlı ənənə bu ildə yüksək səviyyədə və zövqlə həyata keçirilib. Bayram ərəfəsində şəhərin müxtəlif yerlərində şam ağacları quraşdırılıb. Belə ki, Göyərçin abidəsi, Sumqayıt Dövlət Dram Teatrı, Dəniz Kənarı Bulvar kompleksi, Heydər Əliyev parkının qarşısında şam ağacları öz zəngin elementləri ilə seçilir. Şam ağacının ətrafında isə yeni ilin atributları olan Şaxta Baba və Qar Qız da olacaq. Bayram bayrama qarışıb, xoş ovqat, nikbin əhval-ruhiyyə könülləri ehtizaza gətirir. Hər kəs soydaş həmrəyliyinin bəxş etdiyi qürur və iftixarla yeni ilə qədəm qoyacaq. Son illər demək olar ki, bütün sferalarda intibah mərhələsini yaşayan Sumqayıtda artıq bayram havası yaşanır. Küçə və xiyabanlar, parklar bəzənib, hər tərəfdə yeni atributları quraşdırılıb. Bayram qabağı Sumqayıt gecələri xüsusilə gözəl əhval bəxş edir. Adama elə gəlir ki, istedadlı rəssamın əli ilə yaradılmış bir tabloya baxırsan. Gecə işıqları küknar ağaclarının budaqlarında bərq vurur. Aydınlıq içində gəzən insanları hər tərəfdə işıqların naxışı, rənglərin harmoniyası qarşılayıb yola salır. Süy küçəsindən şəhərə daxil olan kəs sanki işıq nağılların qəhrəmanlarına çevrilir. Şəhər boyu bəzədilmiş küknarlar, sloqan və plakatlar, təbrik trafaretləri, uşaqların simasındakı təbəssüm bir sözlə əsl bayram axşamının aurasıdır. Hələ bulvarı demirik. Ağaclara vurulmuş bəzəklər, rəngli işıqlar sanki Xəzər adlı gözəlin saçlarına sığal çəkir və Xəzər də al-alvan işıqların altında gerçəkliyə çevrilən əfsanəyə, modern şəhərə dönmüş Sumqayıta qəhrəmanlıq, şöhrət və şücaət nəğməsini pıçıldayır. Gülü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV.